İndi avtomobil icarə edənlərin, idarə edənlərin əksəriyyətinə demək olar ki, hər gün yaşadığı bir problemə diqqət çəkmək istəyirik. Avtomobil yollarında harda gəldi quraşdırılan lüklar. Yolun sağında, solunda, bəzən düz ortasında, hətta beşi bir yerdə olan lüklara da rast gəlinir. Sürücülər onlardan yaymağa çalışarkən qəza şəraiti yaranır. Olmazmı ki, qurğular sürücülərə mani yaratmayacaq şəkildə quraşdırılsın? Bu yolda avtomobillə hərəkət edərkən özünü oyun konsolundakı kimi hiss edirsən. Qarşına çıxan maniyələrdən yayınmalısan. Ancaq bu maniyələrdən yayınmaq çox vaxt sürücülərə baha başa gələ bilər. Söhbət avtomobil yollarında nizamsız şəkildə quraşdırılan kanalizasiya quyularından gedir. Bu quyuların qapaqları yer səthindən təxminən 10-15 cm aşağı olduğundan sürücülər bundan yayınmağa çalışır. Bu da çaşqınlıq yaradır və çox vaxt qəzaların baş verməsinə səbəb olur. Qəza şəraiti yaradır. Maşını qaçırdırdı, ani moment görürdün ki, piyada keçir. Piyada keçən vəziyyətdə maşını saxlamaq istəyirdi, düşürdü çalıya. Şahmatı vurublar. Bu bir sırada olmalıdır da. Belə vəziyyətdə valla maşın sürmək də çox çətindir. Bir xət üstündə olsun, yəni səthi eyni olsun asfaltla. Yəni maşınla sən manevr eləməyəsən. Ya solundan, ya sağından maşın çıxır qəfildən. Təhlükə yaradırsan. Dünyanın əksər şəhərlərində yollar salınarkən belə məqamlara diqqət yetirildiyindən heç bir problem yaşanmır. Kanalizasiya qapaqları ilk növbədə elə qurulmalıdır ki, asfaltla bərabər səviyyədə olsun və avtomobil üzərindən keçəndə heç bildirmir və Almaniyada buna ciddi fikir verirlər. Bundan əlavə, kanalizasiya xətti çəkildiyi zaman yol asfalt layihəsi ilə birgə işlənilir ki, o zaman kollektor bir xətt üzrə olur, qapaqlar da bir xətt üzrə düzülür və o zaman sürücülər də rahatlıqla, hətta reliefdə fərq olacağı halda belə həmin qapaqları araya sala bilirlər. O ki, qaldı yağış kanalizasiyalarının gözlüklərinə, bunlar adətən biraz aşağıda olmalıdır ki, suyu axıda bilsin təbii ki. Almaniyada bunu tam səkinin kənarında tikirlər ki, heç kimə mani olmasın. Üstəlik, mailliyi də biraz kənardan götürürlər ki, avtomobil üzərindən keçdikdə ciddi silkələnmə baş verməsin. Bəs ölkəmizdə bu məqamlar niyə nəzərə alınmayıb? Bu təcrübədən ölkəmizə də istifadə etmək mümkündürmü? Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, quyuların yerləri layihə əsasında təyin olunduğundan yerlərin dəyişdirilib bir xətt üzrə quraşdırılması mümkünsüzdür. Həmçinin bildirildi ki, həmin quyular təkcə kanalizasiya quyuları yox, həm də telefon xətləri, kabel xətləri kimi quyulardan ibarətdir. Bunlar hamısı qanuni işlənmiş, əvvəlcədən hesablanmış quyulardır. Onları birləşdirmək, onları əlavə eləmək mümkün deyil. Küçələr, prospektlər çəkən yerlərdə başqa küçələrdən də ora deyək ki, kanaza xətlər gəlir, birləşmələr var orada. Əgər biz o lükləri yerini dəyişsək, o birləşmələrin yeri dəyişilməlidir. Bu da şəhər sistemində qeyri-mümkündür. Yəni, əvvəldən layihələndirilmiş normalardır. Lük qapaqlarının yol səthindən aşağı olması məsələsinə gəlincə, qurum rəsmisi bildirdi ki, bu məsələyə Avtomobil Yolları Dövlət Agentliyi diqqət yetirməlidir. Sənan Bəhrəmli, Rahib Səfərov, ATV Xəbər.